Salam gənclər, Magün növbəti buraxılışı efirdədir. Və bugün biz nədən danışırıq? Bugün yenə rəngarəng sujetlərlə dolu bir veriliş hazırladıq sizə. Gəlin, ilk sujetimizdən başlayaq. İlk sujet hansıdır? Kinodan danışmışıq, daha ətraflı sujetimizdən. İzləyək. Köhnə bədii filmlər Azərbaycan incəsənətinin incilərindən hesab edilir. Azərbaycan kinematografının tarixi 1898-ci il avqustun 2-sindən başlayır. İlk filmlər fotoqraf Aleksandr Mişin tərəfindən çəkilmiş xronika sujetləri. Azərbaycan kinosu dünya kinosunun tarixi ilə bərabər yaranaraq paralel şəkildə böyük inkişaf yolu keçib. 1923-cü ildə Respublikamızda Dövlət Kinostudiyası təşkil edilib. 20-ci illərdə səssiz filmlər çəkilib. 1936-cı ildə ilk səsli, 1950-ci illərdə isə rəngli filmlər istehsal edilib. 60, 70, 80-ci illər kinosevərlərin yaddaşlarına həkk olunan sevimli obrazların sitatları dillər əzbərinə çevrilən unudulmaz filmlərin çəkildiyi dövrdür. Bu dövrü Azərbaycan kinosunun ən parlaq dövrü adlandırmaq olar. Köhnə kinolardan ağlınızda qalan hər hansısa bir ifadə varmı? Demək, Axıncı Aşın filmindən bir episod yanımda qalıb. Orada demək, Qəmlonun Kərbəlayı dediyi söz, bunların azı ilə çox oynayıqa Kərbəlayı. Hansı köhnə Azərbaycan filmlərinə baxmısınız? Azərbaycan filmlərinin əksəriyyətinə demək olar baxmışam. Bunlardan gəlin siz ən sevdiklərimi deyim, Əhməd Haradadır, daha sonra Uzaq Sahillərdə. Yəni, ən favorit filmlərim bunlardır. Hal-hazırda baxmıram, yəni əvvəldən baxmışam, hal-hazırda baxmıram. 7-9 dədəm, Öcəy ana, sonra Axıncı Aşıdır. O vaxtda baxdıqlarım idi hamısı və marağı kinolaydı. Amma ikinci dövrdə kinolar bir o qədər də çox da marağı gəlmir artıq. Amma əvvəlki nisbətən zəifliyib də demək olar ki. Klassik Azərbaycan filmləri və müasir gənclik. Bu iki anlayışı bir araya gətirmək olar və lazımdırmı? Universitetdə təhsil alarkən bir tələbə müəllimə sual verdi, klassik əsər nə deməkdir? O dedi ki, o əsər ki, bütün dövrlərdə yaşayır, bütün dövrlərdə aktualdır, deməli klassikdir. Biz bugün klassiklərdən nümunələr götürüb, filmə çəkirik, onu teatrda tamaşaya qoyulub. Ona müraciət edir, onu təhlil edir və görür ki, bugünümüzə cavab verir. Halbuki həmin müəllif elə bir dövrdə yaşayır ki, bugün də heç bir əlaqəsi yoxdur. Ona görə də bizim istəyimiz oldu, olmadı, iradəmizdən asılı olmayaraq, bugünkü günlə, bugünkü eyni zamanda gənclərlə, klassika yəqin ki, bir araya sığır. Yəni, bu daim belədir, belə də olacaq. Niyə cavan nəsildə klassikaya, köhnə filmlərə maraq çox azdır? Elə gənclər var ki, bir köhnə filmin adını çəkə bilmir. Sizcə bu normaldır? Bugün də aktualdırsa, deməli, klassik əsərdir. Nə dərəcədə bugün aktualdır? Elə filmlər var ki, artıq bugünləri baxırsan ona, hiss edirsən ki, bugün üçün aktual deyil və artıq keçmişdə qalıb. Və gənclərdən tələb eləmək ki, mütləq şəkildə sən bilməlisən, bu da doğru deyil. Çünki gənclik gələcəyin xəbərçisidir. Yaşlı adamlar isə onlar keçmişin, əhvalatlarını bizə danışırlar, oradan bizə xəbər verirlər. Necə düşünürsünüz? 21-ci əsr Azərbaycan kinosu köhnə kinematografiyamızdan bəhrələnməlidir, yoxsa tam yeni yol, yeni istiqamət olmalıdır? Məsəl üçün, bir filmə baxmışdım, bu yaxınlarda Balıqları xütbə adında bir filmdir. Mən o filmdə, halbuki müəllif bəlkə də onun haqqında fikirləşməyim, filmin rejissoru. Amma mən o filmdə 7 oğlu istərəmdə o Humayna əlaqədə səhnələri görürdüm. Çox maraqlı alınırdı. Deməli, bunun kökündə, bunun qanında var o. Bu, istər-istəməz özünü göstərəcək. Əgər sən kinematografçısansa, kino tarixi bilməlisən. Çünki onun üzərində qurursan. Sən xarici filmləri, tutaq ki, həddən artıq məşhur, dünyanın ən böyük kinematografik ölkələrindən xəbər verən filmləri sən götürüb onun üzərində quranda, bu, istər-istəməz parodiya olacaq. Bu, istəməz nəyəsə oxşatmaq istəyəcəksin. Amma bilavasitə sən özün kinematografını davam elətdirirsənsə, onda bu bərəkətdir. Bərəkət sözü işıqdır, Allah tərəfindən verir və nəsildən nəsilə qorunub saxlandır. Elə dəyərlər var ki, onlar dəyişmir, onlar qalır, onlar özünü göstərir. Biz onu unutsaq, onlar özləri bizə yadımıza salacaqlar. Bu isə ağırlı olur çox vaxtı.
bizim gənc rejissorlarımız, gənc ssenaristlerimiz, aktyorlarımız, prodüserlerimiz, bunlar da bizim kinonu əzbər bilməlidir. Yo, it's lasagna, not shish kebab. Elə yemək pişirdilər ki, mən bütün iştahım pişdi. Axşam da yəqin yemək yemərəm. Hə, bilirsən nəyə oxşadı? O Hindistanda çöl yeməkləri pişirirlər, ehmək günlər üçün. Yavaş getmişdin Hindistana. Yox, ancaq internetdə görmüşəm. Amma lasagna yemişsən bəs? Yox, yeməmişəm. Nə yeməkdir? Mən də elə onu ancaq internetdə görmüşəm lasagnanı. Gəlin elə izləyək görək lasagnanı nədir, necə pişirilir və s. Lasagna haqqında süjetimiz var. Birlikdə izləyək. Məncə belə pişirilmir. İzləyək. Lap mən də lazanya yemək istədim. Hazırlanması da asan görünür. Bəlkə yoxluyum. Gəlin lazanyanı hazırlayarkən sizinlə onun haqqında bəzi maraqlı məlumatları bölüşüm. Lazanyanın ilk resepti 13-cü əsrə qədər gedib çıxır. Maraqlı olan odur ki, həmin dövrdə Avropalılar pomidor ilə tanış deyildi. Və indiki lazanyanın əsas ingredienti olan pomidoru reseptə daxil etmirdilər. Lakin bu yaddan çıxarılan tək ingredient deyildi. Həmin dövrdəki lazanya tamamilə vegetarian bir yemək idi. Makarondan başqa ispanaq, badımcan, pendir və başqa ərzaqlarla hazırlanan bu yeməyə ət ilk dəfə Renesans dövründə əlavə olundu. 16-cı əsrdə isə pomidorlu sos ilə hazırlanan lazanya artıq bir çox ölkələrin mətbəxində də hazırlanırdı. Lazanya və Garfield arasındakı münasibət isə heç təsadüfü deyil. Bunu obrazın yaradıcısı Jim Davis Garfield at Large, His First Book kitabında belə izah edir. Garfield 1978-ci ildə soyuq bir qış günündə İtalyan restoranının önündə doğulur və həmin vaxt yağan qar parmesan pendirini xatırladırdı. Həm də normal pişiklərə nəzərlə daha kök olan Garfield elə həmin vaxtdan lazanyanı sevməyə başladı. Restoranın sahibi həmin vaxt iki seçim arasında qalmışdı. Ya Garfield satılacaqdı, ya da restoran bağlanacaqdı. Və o da Garfield-i heyvan mağazasına satır. John Arbuckle mağazaya daxil olan kimi isə hər şey dəyişir. Əlbəttə ki, lazanyanı sevən təkcə Garfield deyil. Demək olar ki, hər kəsin sevimlisi olan bu yemək üçün xüsusi bir gün də ayrılıb. İtalyanlar hər il iyul ayının 29-unu böyük həyəcan və maraqla gözləyirlər. Həmin gün insanlar bir yerə yığışır, lazanyanın müxtəlif versiyalarını bişirir və bu möhtəşəm ləzzətdən həzz alırlar. Bugünün əsas məqsədi İtalyan mətbəxini dünyada tanıtmaq və lazanyanın dünya mətbəxində necə önəmli bir rol oynadığını vurğulamaqdır. Artıq lazanya hazırdır. Gəlin dadına baxaq. Çox tatlıdır. Artıq məlum oldu ki, niyə Garfield lazanyanın bütün növlərini sevirdi. Bəlkə də xoşbəxt olmağın sirri elə Garfield kimi dadlı yeməklərdən həzz almaq və gülməyi unutmamaqdır. Çox fəlsəfəyə getmək və Garfield kimi çox şeyi problemi çevirmək. Nuray da elə bir veriliş çəkməyə gəl. Bütün günü telefondasan, nə olur? Əslində, Talə, keçən səfər baxmışam ki, gündə telefonla nə qədər məşğul olaram, neçə saat çıxsa yaxşıdır. Neçə saat? Nə səndin o? Ən yüksəyi 12 saat olur. Yəni, günün yarısı da təsəvvür elə. Gecə yatmırsan, sən bütün telefonla yaşıyorsun. Əslində, ay Talə, həm nə bilim, xoşuma gəlir sosial mediyadan istifadə eləmək, həm də pulum oradan çıxır da. Düzgün istifadə eləməyi bacarmırsınız. Necə yəni? Deyirəm, pul qazanıram. Nə olsun, pul qazanıram da yenə də. Nəysə, bu sosial şəbəkələrin, ümumiyyətlə, sizin istifadə elədiyiniz bu proqramların mənfi məsbət xüsusiyyətləri haqqında sujetimiz var. Gəlin birlikdə izləyək, Nuray kim olanlar da mariflənsinlər. Dostlar, bəlkə yeni ili birlikdə keçirək. Yaxşı fikirdir, bəs harada keçirək? Bəlkə soy gəlir istəyirlərə gedək. Bəlkə karaoke gedək. Olar, siz necə istəyirsiniz? Dün də homozdan razı eminim, siz ara, mən də olur. Əla! Elə bir zamandayıq ki, müasir dövrün gəncləri vaxtını çoxunu telefonda, sosial mediyada keçirir. Amma əvvəlki dövrə nəzər salsaq görərik ki, insanlar, bax elə burada dostlarla söhbətləşərək vaxt keçiriblər. Texnologiya inkişaf etdikcə insanların bir-birlərinə olan münasibəti değişdi. Bunun səbəbi nədir? Niyə sosiallaşmaq insanları bir-birlərindən uzaqlaşdırır? Sosial medianın müsbət və mənfi tərəflərinə nəzər salaq. Əvvəlcə faydalarından danışaq. Burada insanların bir-birlərinə yaxşı dostluq münasibətləri qurmasının şahidi oluruq.
İstədiyimiz insanlar haqqında rahatlıqla məlumatlar toplaya bilirik. Fərdlər çevrəsini genişləndirir, əyləncəli və maraqlı söhbətlər qrupuna qoşula bilirlər. Hər hansı mövzu ilə bağlı kifayət qədər biliklər öyrənmək mümkündür. Canlı yayımlara qoşulub hadisənin yaxından iştirakçısı ola bilirsən. Sosial media üzərindən öz problemlərini də dilə gətirə bilirsən. Hətta yardım kampaniyaları da yaratmaq mümkündür. Medianın bu qədər faydalarından danışdıq. Bəs sosial medianın zərərli tərəfləri nələrdir? Təəssüflər olsun ki, uşaqlar təbliğat xarakterli oyunlar oynayır və vaxtlarının çoxunu telefonda keçirirlər. Mənbəsiz, saxta informasiyaların yayılması insanlarda çaşqınlıq yaradır. Qeyri-etik, zorakılığı əks etdirən, xəbərdirici yazılar olmadan yayılan görüntülərin də şahidi oluruq. Bunlarla yanaşı, son zamanlar kreditlərlə bağlı dolandırıcıların sayı artıb və media üzərindən minlərlə adamı aldatmağa davam edirlər. Asudə vaxtınızı necə dəyərləndirirsiniz? Daha çox asudə vaxtlarımda kitab ifa etməyi və yaxud kitab oxumağı, bəzən elə olur ki, kompüterdə müxtəlif elmlər üzrə araşdırma aparmağı və yaxud bəzən özümün boş vaxtında oyun oynamağı xoşlayıram kompüterdə təbii ki. Asudə vaxtlarımda xarici və Azərbaycan ədəbiyyatı olaraq kitablar, romanlar oxuyuram. Bununla yanaşı motivasiya yönümlü filmlər izləyirəm, motivasiya yönümlü sosial şəbəkədə videolar izləyirəm. Həmçinin hobbi olaraq da yemək bişirirəm. Asudə vaxtımda kitab oxuyuram, arada musiqilər dinləyirəm. Bir sıra filmlərə baxıram və arada da yemək pişirməklə məşğulam. Avtomobil idarə etməyə və avtomobillə bağlı olan yeni biliklər əldə etməyə məni çox cəlb edir. Əsasən bu yöndə öz maraqlarımı inkişaf etdirmək üçün çalışıram, amma bundan əlavə bədii əsərlər də oxumağı çox sevirəm. Qloballaşma ərazisində qədəm qoymuş cəmiyyətdə fikirləşirəm ki, həyatımı sosial mediada təsəvvür edə bilmərik. Buna görə də asudə vaxtımın əksəriyyətini sosial mediada keçirirəm və filmləri izləməklə. Biz müasir dövrün insanları vaxtımızı telefonla deyil, dostlarla, ailəmizlə keçirməyə çalışmalıyıq. İmkan verməməliyik ki, telefon hisslərimizin dilini öldürsün. Hoy tengo a una, mañana a otra, ey. Pero no hay boda, Titi me preguntó si tengo muchas novias. Me las voy a llevar a la toa con VIP, un VIP. Bəsdə təhəllüm nədir da? Qulaqlarım ağlayır. Ağlayır? Hə. Nətər ağlayır? Ağlayır da bu nə zövqdür? Bu nə mahnı zövqdür? Sənin zövqün yoxdur. Rəqib bəyən bir səsə sənin zövqün yoxdur. Zövqün yoxdur deyə bir şey yoxdur. Zövqlər müxtəlifdir. Onda niyə mənim zövqümə söz deyirsən? Zövqlər müxtəlifdir, amma indi mənim qulağımı ağlatdı. Gəl musiqi zövqü ilə bağlı bir sujet hazırlamışam. Həm də deyəsən rənglərdən danışıblar içində. Gəl izləyək. İzləyək bəki sən musiqi zövqündə. İzləyək. Hüseyin, salam. Hüseyin. Hüseyin! Qorxdum, ənə gər, nə olub? Salam. Salam, buralardaydın sən? Eşitmirsən, o qədər vermirsən ki səsini. Baxın, nəyə qulaq asırsan? Sən bəyəmirsən. Zərif bas. Bu nədir? Ver, baxın. Bu nədir qulaq asırsan? Zövqün yoxdur sənin. Əşi, sən gör nəyə qulaq asırsan? Bunun içində var mı? Var, var. Bu nədir qulaq asırsan? Adamın ürəyi sıxılır. Dünya şöhrətli bəstəkar Mozartdır. Özü də ki, hərənin zövqü ayrıdır. Zövqlərdə mübahisə olunmur. O boş temadır. Necə yəni zövqlər mübahisə olunmaz? Lap elə olunar da. Yaxşı, sağ ol. Həqiqətən zövqlər və rənglər mübahisə olunmaz. O ki, qaldı musiqi zövqünə, gəlin bu sualı gənclərimizi ünvanlayaq, görək onların musiqi zövqləri necədir. Sərvər, mən bilirsiniz də, mən Dua Lipa fanıyam. Dua Lipa kimdir? Dua Lipa da tanınmış müğənnidir. Deyirəm, bir dənə Dua Lipa fanı olan bir nəfər tapsaydım, ondan dostlaşardım. Getdik. Mən sizi indi iki dənə fərqli janrda mahnı dinlədəcəm. Onların hansının sizin zövqünüz olub olmadığını mənə deyəcəksiniz. Hazırsınız? Dinlədiyiniz iki mahnıdan hansı sizin zövqünüzdədir? Belə deyim, birinci mahnını bilirdim onsuz da və çox gözəldir. Mənim də zövqümə uyğundur. Xarici və bu tip pop mahnıları çox sevirəm. İkinci zövqümə uyğun deyil açığı. Dinlədiyiniz iki musiqidən hansı sizin zövqünüzdədir? Belə realda olsa heç birini, amma Üzeyir Mehdizadənin daha çox keyfimizi açmaqdan ötürü uşaqlarla bir yer araya gələndə dinləyə bilərik. Bəs sizin ən çox dinlədiyiniz musiqi janrı hansıdır?
En çok beat dinleyirəm mən, o da Travis Scott Gunna tip beatleri dinleyirəm mən. Dinlediğiniz iki mahnıdan hansını daha çox bəyəndiniz? İkinci. Bəs əgər ətrafınızda digər mahnıya qulaq asan bir dostunuz, yaxınınız olsa, onlara qarşı münasibətiniz necə olar? Onlara qarşı münasibətim neutral olur, çünki hər hənin öz zövqü var. Yəni, normal olarak yəni, mənim zövqüm kimdənsə uyğun olmasın. Amma mənə görə ikinci mahnı idi. Dinlədiyiniz o iki musiqidən hansı sizin zövqünüzdədir? İkincisi. Bəs digər mahnını əgər ətrafınızdansa, dostunuz, tanışınız dinləsə, ona qarşı münasibətiniz necə olar? Normal. Dinlədiyiniz iki mahnıdan hansı sizin zövqünüzdədir? Təşəkkür edirəm ilk növbədə. İkinci mahnı daha çox zövqüm oxşadı. Çünki birinci, belə deyim ki, şablondur. Artıq pop musiqi çox yayılıb gündəmimizdə. Ancaq ikinci biraz klassik janrda olduğuna görə daha fərqli hisslər yaratdı. Və mən fərqli musiqiləri dinləməyi daha çox sevirəm. Ona görə seçim qarşısında qalsam ikincini seçərdim. Bəs ətrafınızda o digər mahnıya qulaq asan dostunuz, tanışınız olarsa, bəs onlara qarşı reaksiyanız necə olar? Normal baxaram, yəni hər kəsin öz düşüncəsi var və bu zövq məsələsidir. İnsanda hansı hissləri yaratması, insanların hansını bəyənməsi. Ona görə yəni bu normaldır və mənim zənnimcə birincini seçənlər daha çox olar, nəinki ikincini. Sorğumuzun nəticəsindən bəlli oldu ki, deyəsən heç kəs Dua Lipa dinləmir bu öz yerində. Amma dostlar, bilməliyik ki, zövqsüz insan yoxdur. Sadəcə insanların bir-birindən zövq anlayışı fərqli ola bilər. Çalışaq ki, insanların zövqlərinə hörmət edək və onlara tolerant yanaşaq. Dostlar, hər mövsüm demək olar ki, biz rəsimdən, incə sənətdən danışırıq və bunların bir növdə olan feysart var və bugün biz bunun haqqında bir sujet hazırlamışıq. Daha doğrusu, bizim magilar hazırlayıb. Özə əsasən, uşaqlar sevir. Gəlin onu birlikdə izləyə görək bu feysart haqqında bilmədiyimiz nələr var. Feysart ölkəmizdə çox da bilinməyən bir sahə olsa da, çox maraqlı işlər ortaya çıxartmaq mümkündür. Bunun ən bariz nümunələrindən olan müsahibimiz Gülnara xanım, qarşıdan yeni ilin gəlməsini fürsət bilərək bu abhavada qrim hazırlayacaq. Feysartla necə tanış olmuşsunuz, necə başlamışsınız ilk makyajlarınıza, make-up'larınıza bununla bağlı danışırsınız? Bu əslində bir başlanğıc prosesi deyil, sadəcə bunu fərqində olmaq prosesidir. Çünki mən uşaqlıqdan bəri fərqli gözəlliklər yaratmaq çox sevirdim. Və zamanla fərqinə vardım ki, mən bu sahəni bəyənirəm, bu sahəyə həvəsim var, ona görə də davam etdim. İlk dəfə hansı obrazları yaratmaqla başlamışsınız bu işə? İlk dəfə Halloween xarakterlərini yaratmaqla başladım. Daha sonra fərqli obrazlar yeni ilə aid və başqa obrazları etdim. Müsahibimiz artıq işini bitirdi. Mən soruşmaq istəyirəm ki, onun bütün make-upları bu qədər tez başa gəlir, yoxsa normalda daha uzun proses davam edir? Əslində, bu deyə bilərəm ki, ən tez elədiyim make-updır. Çünki daha çox Halloween-də başqa obrazlar yaradanda daha uzun çəkir. Ən uzun çəkib 5-6 saat olmuşdu. Bu çox tez oldu. Bu sizdə hobi olaraq formalaşdı, yoxsa oxuduğunuz sahə ilə bir əlaqəsi var? Yox, əslində oxuduğum sahə tamam başqadır. Bir il öncə mən aladan beynəlxalq münasibətləri bitirmişəm, amma oxuduğum müddətdə də mənim bu sahəyə marağım var idi və zamanla bunu inkişaf elətdirdim. Ən çox çətinliyi çəkdiyiniz obrazlar hansılardır bəs? Ən çox çətinlik çəkdiklərim daha çox ağ linzadan istifadə etdiyim obrazlardır. Çünki o linzaları taxanda ətraf tamamilə ağ olur, yəni onda biraz çətinlik çəkirəm. Bugün müsahibimiz Gülnara xanım bizi öz rəngli dünyası ilə tanış elədi. Ona gələcək işlərində uğurlar arzulayırıq. İndi isə dostlar, sosial şəbəkədə məşhur olan, trend olan səs və videolardan danışacağıq. Daha ətraflı magilarımızın hazırladığı sujetdə. Nuray da buradadır. Halil də burada. Mən də buradayam.
Daha etraflı sujetimizde dostlar izleyelim. Son dövrlər internet mədəniyyətində mühüm yer tutan və adətən ASMR başlıqlı trend videolar uşaqdan böyüyə hər yaş qrupu tərəfindən maraqla izlənilir. Bu məşhur ifadənin açılışı isə avtonom sensor meridian reaksiyası mənasına gəlir. Ümumiyyətlə, yuxu, meditasiya və istirahət məqsədi ilə dinlənilən bu tərz videolarda əsasən xışıltılı nitqdən və ya sakit səslərdən istifadə olunur. Bura yemək, içmək, çeynəmək, hər hansı məhsulun hazırlanışı, qutu açılışı və bu zaman eşidilən toxunma səsləri aid edilə bilər. Bu tərz videolar bir çoxları üçün rahatlatıcı meditasiya rolu oynasa da, bir qrup insan tərəfindən qıcıqla qarşılanır. Gəlin bu barədə paytaxt sakinlərimizin fikirlərini birlikdə öyrənək. Bu videolardakı səslər sizi qıcıqlandırır, yoxsa rahatlama hissi verir? Əksinə rahatlayıcı bir hiss verir. Çünki daha çox yəni bəzi insanlar sevmir, qıcıqlandırma hiss edir. Amma məndə əksinədir, həyəcanlanımda falan dediyim kimi rahatladır. Rahatlama hissi yaratmır, qıcıqlanıram belə videolar gələndə, üstünlük vermirəm belə videolara. Orada məsələn olan səslər məni rahatlaşdırmır da, əlavə səs olaraq. Rahatlığı məni təhlükə təhlükədə xoşlayıram. Nəsə baxıram, qıcıqlandırma yaranır, ona görə də keçirəm videonu. O videolardakı səslər məndə qıcıq yaratdı, yəni narahatlıq hissi oldu. Mən də bir müəllim kimi gənc nəsil yetişdirirəm və bu gənc nəslə də yaxşı nəticə verməyəcək. Nəyə görə bu tərs videolardakı səslər hər insan psixologiyasında fərqli reaksiyalara malikdir? ASMR videoları əsasən araşdırmalara görə beyin orqazmı, beyin rahatlaması deyərək adlandırılır. Bu tərz videolar insanda meditasiya qədər önəmli bir rahatlıq səviyyəsi artırır. Bunun isə əsas səbəbi ASMR videoları izləyərkən və yaxud səsləri dinləyərkən insanda alfa dalğaları yüksəlməyə başlayır və bu alfa dalğaları yüksəldiyinə görə insan beyni rahatlamağa, boşalmağa və sakinləşməyə doğru irəliləyir. Bunun təsdiqi də var ki, hər ASMR videosu, hər ASMR səsləri insanda rahatlıq yaratmır. Düzdür, təbii ki, araşdırmalar göstərir ki, ASMR tərzli videolar insanda yuxu, rahatlama və sakinləşdirici bir təsir yaratsa da, bəzi insanlarda qıcıq səviyyəsini, gərginliyi artırır. Bəzən bastırılmış duyğular olduğu zaman ASMR videoları izləyərkən insanın gərginlik səviyyəsi artır, hətta bəzi duyğuları tətiklənməyə başlayır. Hansı ki, görməzdən gəldiyi duyğular, üzləşməkdən qaçdığı travmalar, neqativ hadisələr. O video görüntüdə baxdığı zaman və yaxud o səsi eşitdiyi zaman duyğuları tətiklənməyə və gərginlik səviyyəsi artmağa başlayır. Kiminsə stres atmaq üçün dinlədiyi, kimdəsə stres yaradan. Ümumilikdə isə hər birimizin müxtəlif zamanlarda yaratdığımız bu səslər demək olar ki, həyatımızın bir parçasıdır və yəqin ki, onları olduğu kimi qəbul etməliyik. Və nəhayət sağollaşmada Nuray yoxdur. Tək sizinlə sağollaşıram, əziz dostlar. Aha, çox gözləyirsən Tale. Sujetlərimiz bitdi. Bizdən bugünlük bu qədər. Sağ olun, gələn görüşlərə dək. Sağ ol. Siz bizi sosial şəbəkədən izləməyi unutmayın amma. Hələlik.